Və nəxayət probanam 5000 soma çıxdı, nə? 5000 soma proban. İndi metan qardaş indi bu traversə, zətən daha bizim problemdən qoladı. 5000 soma proban boqdu, nazır. Yək, açaq oyun mu bu metanını? Kezirək metan qaz salsan adamlar. Amma azallasın bu. 5000 soma hazır proban kütəlibdi. 4000 yədi, 5000 kütəlibdi, nə mələ baxası. Azallı qoysan bunlar? Nəsəl nə? 4 kilda şimdi boptur çeken. 5000 soma çıktı. Rapa.